Qarabağ veteranı Zabil 3 uşaq atasıdır. O bildirir ki, dövlətdən hər ay veteran olduğu üçün 50 manat pul alır. Ancaq xanım və uşaqlarından birinə çörək pulu deyilən aylıq müavinəti vermirdilər. Səbəb kimi isə həyat yoldaşının məcburi köçkün olmaması və 2011-ci ildən sonra doğulan uşaqlara müavinətin düşməməsidir. Mənim adım Zabildir, 1973 təvəllüdəm. Mən 6 il qardaş Qarabağ döyüşündə olmuşam. Mən özüm veteranam. Dövlətimiz maa 50 manat veteran pulu verir. Mənim 3 uşağım var, üzr istəyirəm sizdən. 3 uşağım var, bir həyat yoldaşım. Mənim uşağımın birinə çörə pulu verilmirdi, həyat yoldaşıma verilmirdi. Niyə ki, o yerli qız idi. 2011-ci ildən verilən qərara görə 2011-də olan uşağa anası yedidirsə, çörə pul olmaz. Allah razı olsun, nə deyə bilərik, olmaz olmaz. Lakin son qərara görə digər 2 uşağın da aylıq yardımı dayandırılacaq. Bunun isə sosial vəziyyətlərini daha da ağırlaşdıracağını deyir ailə başçısı. Bütün bunlara narazılığını bildirən Zabil verilən qərarları heç cürə anlamadığını deyir. İndi bu gün üçün, 2017 il üçün verilən qərar belədir ki, anası yerli qızı olub atası qaçqın olanın çörə pul təmiz kəsilsin. Mən başa düşə bilmirəm. Bu qərarı bunlar düşünüb verir, yoxsa düşünmədən yatıb yuxuda nəsə görürlər. Mən heç bir qanuna sığılmayan, heç bir Allahın qorxusu bunlarda yox, Allahın qorxusu yox. Bunlar nə qərar verir mənim başım çıxmır. Bugün deməli mənim uşağım, arvad bu uşaqları yanında gətirmir, bu uşaq mənimdir, mənim familiyam danışır, mənim adımdır, mənim qanımdır. Bu mənim qaşqının çörəyini yeyir, bu qaşqının paltarını geyinir, bu qaşqının tələbatı ilə dolanır. Bəs yaxşı, bu mənim atayamsa, bu günləri bir dənə mən almalıyam, mənim uşağımın heç biri almamalıdır. Niyə bu qərarlar siz də bir jurnalist kimi, bir vətəndaş kimi, bir Azərbaycan vətəndaşı kimi, bu cəmaat hələ xalq yatıb, yox, ölüb, yatsa yaxşıdır, ölüb. Hələ bu qərarı heç kim düşə bilmir hələ. Bizim torpaq yox, iş yox, bir belə şəhid vermişik, bir belə torpaq gedib, canımızı gedib, bir belə əsrimiz gedib, 23 yanvar qırğını gedib, bütün bu dünya dağılıb. Bəs sənin başına dönüm, biz nə üçün eləmiş bunu? Bunu azaltdığımız üçün, azaltdığımız üçün bunu qan töymüşük, qırğın gedib, şəhid vermişik, əsir vermişik, əlil, veteran, torpaq, bunu etmişik ki, biz azad yaşayaq. Xalqımızı sevək, xalqımız bizi sevsin, prezidentimizi sevək, prezident bizi sevsin, hamı yumruq kimi yaşasın. Amma bu günlərin bizim prezidentimiz başına yığılanlar insanlarla elə düşünmədən qərar verirlər ki, mən şəxsən ona mən heç düşünə bilmirəm ki, bu yəni Azərbaycanlıyıq biz müsəlmanıq biz, bu nə qəraldır. Mən başa düşə bilmirəm ki, bunların arvadı, uşaqları yanında gətiriblər, bunların arvadları daşıyır bunların bu çörək pulun, onun şeylər, bunların arvadları gedirdirlər uşağı. Amma bizdə yox, bizdə elə deyil, bizdə kişi verir çörəyi uşaqlara, ailəyə. Sonda onu da xatırladaq ki, səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.